Qarabağ müharibəsi, vətən müharibəsinə qədər ki və vətən müharibəsində status alan şəxslərə əhatə edəcək zəfər alt sistemi artıq fəaliyyətə başlayıb. Bakus xəbər verir ki, sistemin yaradılmasında məqsəd şəhid və şəhid ailəsi statusu alan müharibə ilə əlaqədar əlilliyi müəyyən edilən şəxslərə və müharibə veteranlarına dair məlumatların qurumlar arasında mübadiləsi mexanizmini təkmilləşdirilməkdir. Qurumlar müharibə veteranı adı və vəsiləsi verdikləri şəxslər barədə məlumatları Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Zəfər Alt Sisteminə daxil edəcək. İlkin mərhələ kimi, həmin məlumatlar əsasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi müharibə veteranı adı verilmiş şəxslərə prezidentin aylıq təqaüdünü təyin edəcək. Təqaüdün təyinatı müharibə veteranının müraciəti olmadan və heç bir sənəd təqdim etmədən e-sistem üzərindən praktik qaydada həyata keçiriləcək. Bu barədə həmçinin təqaüdlə bağlı bank kartını hansı bankdan alacağı və s. haqqında SMS vasitəsilə müharibə veteranlarına məlumat veriləcək. Hansı ayda təyin edilməsindən asılı olmayaraq, təqaüd 2022-ci ilin 1 yanvar tarixindən hesablanaraq vətəndaşın bank kartına köçürüləcək.